İstənilən problemə, onun həll yoluna, sistemli necə baxmağı öyrənə bilərik, bu düşüncə tərzini necə özümüzdə inkişaf etdirə bilərik. Bununla bağlı sizinlə çox effektiv coaching texnikasını bölüşürəm. Problemi seçirik. Məsələn, ekspertsiz, biznesiniz var, brendiniz var, satışlardan narazısınız. Deyirsiniz ki, mənim satışlarım istədiyim kimi yoxdur. Bu icebergın görünən bir hissəsidir. Baş verir hadisəni siz görə bilirsiniz, bunu müşahidə edə bilirsiniz. Bəs bu nəticəyə nə gətirir? Təkrarlanan davranışlar və seçimlər. Biz hər hansı bir davranışlarımızı, seçimlərimizi dəyişmədikcə nəticənin dəyişməsini biz heç vaxt gözləyə bilmərik. Satışlar niyə yoxdur? Çünki eyni strategiyadan, məzmundan istifadə edirik. Bəzən ümumiyyətlə heç bir strategiya yoxdur, sistemsiz yanaşırıq. Sistemin necə işlədiyini bilmirik. Və yaxud da biz bunu öyrənmək üçün heç bir yatırım etmirik. Biz ancaq pulsuz ödənişsiz marafonlar, YouTube kanallar, materiallardan, PDF fayllardan istifadə etmək istəyirik və güclü nəticələr gözləyirik. Hansı ki siz ayrı-ayrı hər yerdə toplanılan məlumatları əldə edirsiniz, lakin onların sistemi yoxdur deyənə güclü satışları əldə edə bilmirsiniz. Və bəlkə də siz bəzi müəyyən bir şeylərdə bunların hamısını bilsəniz də belə davamsızlıq, yəni buna davamsız yanaşmada bu satışların olmamasına da çıxır. Bəs bu təkrarlanan davranış və seçimlərə nə təsir göstərir? Hansı faktorlar təsir göstərir? Məsələn, mən özümə icazə vermirəm, komfort mənə sərf edir, yəni satışların olmaması nə qədər qəribə səslənsə də belə, bəlkə də mənə sərf edir. Niyə mən bu işi görürəm? Hansı mənim böyük bir missiям var, vizyonum var? Bu sualın cavabı yoxdur məndə. Kör-körənə mən bu biznesi idarə edirəm, bəlkə də heç mən sevdiyim işlə məşğul deyiləm. Güvənsizlik, ətraf mühitin təsiri də çox yüksək ola bilər bununla bağlı. Bəs bu faktorların özlərinə hansı ki mənim təkrarlanan davranışlarıma təsir göstərir, hansı mental modellər öz təsirini göstərir? Məsələn, bu mental modellər bizim reallığa baxış bucağımızı formalaşdırır və bu mental modellər adətən bizdə uşaq vaxtından formalaşır. Kiminsə dediyi sözlə, tərbiyə prosesi, cəmiyyətdən gələn səslərlə formalaşır. Məsələn, satışla bağlı mənim inanclarım nədir? Məndən satış biznes adamı çıxmaz. Özümə dəyər vermirəm, özümə böyük satışlar etməyə layiq görmürəm. Satmaq günahdır. X adam, məsələn, valideyn ola bilər, müəllim ola bilər, hər hansı bir dostum ola bilər, kolleqam ola bilər. Mənə nəsə dedi, mənə dedi ki, məsələn, səndən çox sahibkar çıxmaz, sənlik bu iş deyil, boş-boş işlərdir və mən buna inanmışam. Satış etmək təhlükəlidir. Güclü satışlar etmək mənim üçün təhlükə ola bilər. Ona görə də mən hər şey edəcəm ki, özümə icazə verim ki, bu satışlar olmasın. İctimai qınaqdan qorxuram. Mənim üçün hər hansı bir güclü satışlar etmək üçün mütləq hər hansı bir güclü bir kontent yaratmalıyım. Bu kontent mənim bir emosiyalar yarada bilər və ictimai qınaq qorxusu məni bu kontent yaratmaqda çətinlik çəkə bilər. Və ya mən gedirəm B2B satışlar etməyə, hər hansı bir mənim dediyim bir söz qarşı tərəfdə bir fərqli bir fikir oyada bilər və mən onun yanında biabır olmaqdan qorxa bilərəm. Alverçi damğası hansı ki Sovet vaxtında kollektiv şüur altımızda yerilir ki, pis bir şeydə satış etmək, sahibkar olmaq və alverçi damğası belə çox neqativ şəkildə bizə yürüdülmüşdü. Məhz buna görə biz qorxuruq güclü satışlar etməyə. Yəni bu mental modellər bizim bu faktorlarımıza təsir göstərir. Təkrarlanan davranış və seçimlərimizi təyin edir və təkrarlanan davranış və seçimlərin nəticəsində biz icebergın görünən hissəsini, hadisəni müşahidə etdiyimiz satışların olmamasını görürük. Əslində lap dərinə getdik. Biz əslində görürük ki, bunlar hamısı bizim öz daxili psixologiyamızdan bağlıdır. Və siz bu modeli çox rahat şəkildə istənilən sahədə istifadə edə bilərsiniz.